Müharibə başlayanda silah alıb əlinə, hərbiçi andı içdi vətəninə, elinə. Erməni dığaların qovmaq üçün torpaqdan keçməyə hazır idi hər an əziz canından. Uşaqlıqdan arzulayardı hərbiçi olmağı, şəhid olan əmisinin qisasını almağı. Uca boy, enli kürək, mehriban və gülər üz, polad tək möhkəm olan cəngavər gizirimiz. Əllərində silahı qəlbdə vətən sevgisi, canavar tək gedirlər düşmənin üzərinə. Zülüm, qan yerdə qalmaz deyə əskərlərinə zəfər qələbəsinə səsləyirdi onları. Qızğın döyüşlər gedir, səngimək nədir bilmir, mərmilərin, topların səsindən qulaq batır. Qarabağın qisasını almaq üçün yiğidlər yalnız irəli deyə irəliyə atılır. Qəlpə yarası alır kürəyindən, boynundan, yenə davam etdirir səngərdə döyüşünü. Təhlükəyə ataraq həyatını, özünü bitirdən xilas edir döyüşçü dostlarını. Düşmənlər də sərasər izləyirdi Ürfanı, o da duymuşdu sanki şəhid olacağını. Alıb sonuncu dəfə əlinə telefonu, qardaşından zəng edib istədi halallığı. Dincəlmək istəyirlər ağır döyüşdən sonra, düşmənin səngərində cəsur yoldaşları ilə. Bir an sonra düşmənin qurduğu o pusquya düşərək şəhid olur qəhrəmanım yuqarla. Doğulsan da Qubanın səfalı bir yerində, orta məktəbə getdin sən Çərtəpə kəndində, məzun oldun aşağı xuc tam orta məktəbində, şəhadətə ucaldın uzaq Talış kəndində. Səni soyuq məzarda qoyub mən necə gedim, deyə qəlblər dağladın, aman şəhid anası, heç nə obuda bilməz sənin böyük dərdini, xalqımız da unutmaz qəhrəman şəhidini. Yaddaşlarda qalaraq qəlblərə köçən Ürfan, vətənə son borcunu öz qanınla ödədin. Mətanətlə, hünərlə şəhadətə ucaldın. Ölməz şəhidi oldun sən Çərtəpə kəndinin. 44 günlük savaş qələbəmiz də bitdi. Minlərlə igidimiz vətənə qurban getdi. Doğma Qarabağa azad nəfəs verdilər. Vətən üçün yaşayıb qurban gedən şəhidlər.